Əziz və hörmətli xalqımız, hər birinizi salamlayıram. Son zamanlar özəlləşdirmə çeklərlə bağlı çoxsaylı, deməli, zənglər daxil olur, çoxsaylı SMS-lər daxil olur. Və deməli, insanlar maraqlanırlar bu özəlləşdirmə çeki haqqında. Xüsusilə də ən çox müraciət edənlər şəhid ailələrimizdir, qazilərimizdir, veteranlarımızdır, döyüşçü qardaşlarımızdır. Mən sizin hər birinizi, deməli, həm YouTube-da, həm TikTok-da, həm Facebook-da özəlləşdirmə çekləri səhifəsinə deməli dəvət edirəm. Orada bizim çox hörmətli vəkilimiz Mübariz Yolçiyev özəlləşdirmə çeki haqqında kifayət qədər orada geniş açıqlama verir. Mən indi burada səhifələri deməli göstərirəm sizə. Siz daxil olursunuz, orada Mübariz Yolçiyevin danışıqlarını diqqətlə dinləyirsiniz. Mən elə hesab edirəm ki, siz yol deməli bizim hörmətli vəkilimiz Mübariz Yolçiyevin danışdıqlarına kifayət qədər təcrübələnəsiz biləcəksiniz ki, bu sizin hər birinizin təməl hüquqlarınızdır və bu təməl hüquqlarınızdan vaz keçmək olmaz. Bunlar bizim, bu özəlləşdirmə çekləri bizim ata-babalarımızdan bizə qalan miras payıdır, əmlak payıdır, biz əmlak payımızdan vaz keçməməliyik və sona kimi də bu mübarizəni aparmalıyıq, özəlləşdirmə çeklərimizin paylarını almalıyıq. Sağ olun, var olun.